Hər kim tökülən qan izini qurtaran dahi odur yer üzünü. Hüseyn Cavid bu misraları qələmə alarkən onlarla ölkə 1914-1918-ci illəri əhatə edən Birinci Dünya Müharibəsinin ağuşunda idi. İllər keçəcək, bu dəhşətdən dərs çıxarmayan neçə-neçə ölkə, dövlət İkinci Dünya Müharibəsinə qucaq açacaqdı. Faşizmin axıtdığı qanı durdurmaq üçün cəhbəyə yollanan milyonlar arasında Azərbaycanın qəhrəman övladı, iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzi Aslanov da olacaqdı. Beləliklə, bugünkü söhbətimiz qəhrəmanın döyüş və heykələ çevrilən ömür yolu haqqındadır. Həzi Aslanov 1910-cu il yanvarın 22-sində Lənkəran şəhərində anadan olub. İbtidai təhsilini də elə Lənkəran şəhər 1 nömrəli tam orta məktəbində alıb. 1923-cü ildə atası Əhəd kişi Kərbəla ziyarətində olarkən həlak olub. 13 yaşında atasını itirən Həzi ailəyə kömək məqsədi ilə atasının çalışdığı kərpiç zavodunda fəhlə kimi işləməyə başlayıb. İl yarımdan sonra Komsomol pütövqası ilə Zaqafqaziya hərbi hazırlıq məktəbinə göndərilib. Burada təhsil aldığı müddətdə o məktəbin Məktəb Rota qəzetinin redaktoru, Komsomol təşkilatının katibi kimi çalışıb, 8-ci çağırış Bakı Sovetinin üzvü seçilib. 1929-cu ildə oranı bitirdikdən sonra Leningrad Süvari Məktəbinə daxil olub. 2 illik təhsildən sonra Katovski adına 3-cü Bessarabiya Süvari Diviziyasının 15-ci Süvari Alayına Tağım komandiri təyin olunub. Yolun Lənkərana, qəhrəmanın vətəninə düşsə, bu məhəllədən keç. Deyirlər, Həzi də bütün uşaqlar kimi öz məhəlləsinin vurğunuymuş. Deyirlər, o da sənin kimi elinin, xalqının igidlərini sevərmiş. O, bu evdə böyüyüb boybaşa çatmışdır. Bu həyətdəki ağacların çoxunu da Həzi öz əlləri ilə əkmişdir. İndi bura qəhrəmanın ev muzeyidir. Burada hər şey Həzidən danışır, Həzini xatırladır. Həzi birdən-birə general olmamışdı. O hərbi qulluğu sevirdi. Doğma vətənə sonsuz məhəbbət, hərbi qulluğa dərin rəğbət onu şöhrətə çatdırdı. Ukraynada yaşayan Həzi Aslanov 1941-ci ilin iyunun 23-nə keçən gecə Alman qoşunları ilə qeyri-bərabər döyüşdə özünü qəhrəman bir zabit kimi göstərir və elə həmin ilin dekabr ayında isə Moskva uğrunda vuruşmalarda göstərdiyi şücaətə görə Qırmızı Ulduz ordeninə layiq görülür.
1941-ci ildə Həzəslanov Tulada bütün ailə üzvlərini itirən bacı qardaşın ağladığını görür. Uşaqların kimsəsiz qaldığını öyrənən Həzi niyə uşaqları uşaq evinə aparılmadığını soruşur. Ona uşaq evində yer olmadığı deyilir. Bütün iş gücünü atıb, özü onları uşaq evinə aparıb yerləşdirir. Tez-tez bu uşaqlara baş çəkir. Bir gün qız ağlayaraq Həzəslanovu qucaqlayıb qardaşının öldüyünü bildirir. O dərhal tapşırıq verir ki, bu qıza baxın, məktəbi bitirsin, universitetə daxil olsun. Həmin qız indi Almaniyada yaşayır, akademikdir. Həzinin döyüş şöhrəti, komandirlik məharəti dünyaya səs salmış Stalinqrad vuruşlarında başlandı. Onun buradakı şücaəti Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. Həzi ən çətin anlarda çıxış yolu tapmağı bacaran iradəli sərkərdə idi. Onun tank briqadası Aslanovçular adı ilə məşhur idi. Aslanovçular Stalinqrad rayonunda bir ay ərzində düşmənin 45 tankını, 9 minaatan batareyasını, 42 atəş nöqtəsini, 26 tank vuran silahını, 2000-dən çox əskər və zabitini məhv etmiş, 700 Hitlerçini əsir tutmuşlar. Dekabrın 17-sindən 1944-cü il aprelin 6-sına kimi Zireli Tank Qoşunları Akademiyasına oxumağa göndərilən Həzi Aslanov bir illi təhsil proqramını 3 aya başa vuraraq yenidən doğma qvardiyasına qayıdır və 1944-cü il martın 13-də ona Tank Qoşunları General-Mayor rütbəsi verilir. İyunun sonlarında Belarusiya və 1-ci Pribaltika cəhbəsinin qoşunları hücuma keçirlər. Həzəslanovun tank qoşunları Belarusiyanın bir sıra iri şəhər və dəmir yollarını azad etdikdən sonra Vilniusa üst tuturlar. Bu döyüşdə də qələbə qazanan 35-ci Qvardiya tank qoşunları Qırmızı Bayraq ordeninə, general özü isə 2-ci dərəcəli Suvorov ordeninə layiq görülür. İlin iyulunda 3-cü Belarusiya cəbhəsinin komandanı general İvan Çerniyakovski Həzəslanovun 2-ci dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülməsi ilə bağlı sənət imzalayır. Lakin bu sənət müəmmalı şəkildə ünvanına yetişmir. Bu məsələni araşdıran görkəmli incəsənət xadimi, kinorejissor Musa Bağırov Həzəslanovun döyüş dostları. Marshal Belov və akademik Samsonovun köməyi ilə silahlı qüvvələrin baş qərargah rəisi Marshal Axromeyevin qəbuluna düşür. Axromeyev SSR Arxivlər İdarəsinin rəisinə şəxsən əmr verir ki, Musa Bağırovun arxivdə işləməsinə şərait yaradılsın. Uzun-uzadı axtarışdan sonra Bağırov lazım olan sənədi SSR Müdafiə Nazirliyinin arxivindən tapır. Sənədin ora necə düşməsi bugünə qədər sirr olaraq qalır.
əsaslanıb, hərbiçi kimi zəhimli və sərt olsa da, onu tanıyanlar Həzinin həddən artıq zarafatçıl və yumor hisli olduğunu, tez-tez zarafatlar etdiyini söyləyirlər. Həzə Aslanovun həyat yoldaşı ilə tanışlığı da maraqlı olub. Belə ki, 1933-cü ildə Xavər xanımla Lənkəranın Gərmətöy qəsəbəsində tanış olurlar. Xavər xanım xatirələrində həmin günü belə qeyd edib. 1933-cü ilin yazı idi. Alça ağacının gül açan vaxtı idi. Pəncərə önündə oturmuşdum. Birdən gördüm, bir hərbiçi mənə baxır. İki gündən sonra mənə elçi gəldi. Onlar məni Həzi üçün istədilər. Həzi Aslanov 1933-cü ildə ailəsini də özü ilə Obriz şəhərinə aparır. Onun Xavər xanımla evliliyindən 1934-cü ildə Tofiq, 1938-ci ildə isə Arif adlı oğlanları dünyaya gəlir. Həzi Aslanov öz zabitləri ilə birlikdə Mitava şəhəri yaxınlığında cəhbə xəttini yoxlamağa çıxarkən ardıcıl olaraq mina partlayışı baş verir və Həzi Aslanov bu partlayışda ağır yaralanır. Onu sanitar həkim rotasına gətirirlər. Hadisənin şahidi olan həkim Görgü Beqeşvili Həzi Aslanovun sağ böyrəyindən zərbə aldığını bildirir və xeyli qan itirdiyini söylüyür. Ona donorluq edərək öz qanını köçürür və bildirir ki, Həzi Aslanovun durumu xeyli yaxşılaşmışdı. Səhərsi gün onu 900 metr aralıda olan hospitala göndərirlər. Lakin sabahsı gün Həzi Aslanovu Moskvaya göndərmək qərarı alırlar. Bu zaman Həzi Aslanov məndən onunla birlikdə Moskvaya getməyimi istəyir. Mən hazırlıqlara başlayarkən xəbər gəlir ki, onunla Moskvaya mən yox, başqa tibbi briqada gedəcək. Və mən Həzi ilə sağollaşaraq briqadaya geri döndüm. Lakin 3 saat sonra Həzi Aslanovun keçindiyini xəbər verdilər. Beləliklə, 24 yanvar 1945-ci ildə general əbədi olaraq gözlərini yumur. Lakin indiyə qədər onun ölümü müəmmalı olaraq qalmaqdadır. Həzi Aslanovun ölümünü Səməd Furqun qələmə aldığı Qəhrəmanın ölümü şeirində xalqımız üçün böyük itki və unudulmaz acı olduğunu vurğuluyor. Bütün Bakı fikirdədir. Göy sükutda dəniz lal. Nə mihəsir, nə titrəyir ağacların yarpağı. Hər ürəkdə bir döyüntü, hər baxışda bir sual. Bugün çatmış qaşlarını Azərbaycan torpağı. Vətən oğlu, bu iki söz dodaqlarda yandıqca, hər ürəyin telləri də qəmli-qəmli saz tutur. Vətən mülkü öz oğlunu ana kimi andıqca, ağır dağlar fikrə gedib, öz qəlbində yaz tutur. Cəhbədəsə bizdən uzaq həzi, deyən əsgər, o tabutun qarşısında diz çökərək and içir. Tanklar uçur, ordu keçir, daralmışdı üfüqlər. İntiqamın yanan qəlbi şaxta udur, qar içir. Azərbaycan xalqı ölümü hələ də sirli qalan qəhrəman övladının tabutunu izdihamla qarşılayır və onu Bakının ən uca nöqtələrindən birində, 1918-ci ildə Bakının azad edilməsində həlak olan türk əsgərlərinin də uyuduğu Şəhidlər xiyabanında torpağa tapşırır.
Ancaq Həzə Aslanovun həyat hekayəsi bununla bitmir. Azərbaycan xalqının görkəmli ziyalılarının səyi nəticəsində ona ölümündən 47 il sonra ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adı verilir. Haqq həmişəki kimi nazilsə də üzülmür. Haqq yerini tapa bilir. Hazırda 2-ci Qızıl Ulduz Azərbaycan Hərb Tarixi Muzeyində saxlanılır. Həzə Aslanovun Dağüstü Parkda hündürlüyü 1 metr 20 santimetr olan tunçdan hazırlanan abidəsinin heykəltaraşı Fuad Əbdürrəhmanov, mimari isə Mikail Hüseynovdur. Qəhrəmanlar ölmürlər. Onlar əsirlər, qərinələr keçsə də yaşayırlar. Hər zamanın öz qəhrəmanı olur. Azərbaycan qəhrəmanlar yurdu, igidlər məskənidir. Neçə-neçə ərənlər yetişdirib bu müqəddəs torpaq, ulu diyar. Həzə Aslanovun işıqlı obrazı, döyüş yolu, qəhrəmanlığı ədəbiyyatımızın, incəsənətimizin solmayan mövzuları olaraq qalmaqdadır. Kinorejissor Musa Bağırovun Həzə Aslanovun xidmətlərinin üzə çıxarılmasındakı rolu danılmazdır. Rejissor Tofiq İsmailov isə Sizi Dünyalar Qədər Sevirdim filmində Həzə Aslanovu xalqa daha da çox tanıtdı, daha da çox sevdirdi. Sabah ağır döyüşdü. Başıma bir iş gəlsə, bilin, mən sizi həyatımdan artıq sevmişəm. 1949-cu ildə qəhrəmanın möhtəşəm qəbrüstə abidəsi ucaldılır. Hər il faşizm qurbanlarının xatirəsi anılarkən, ziyarət olunan, minnətdarlıq duyğuları ilə xatırlananlar arasında Həzə Aslanov da var. Ölüm sevinməsin qoy. Ömrünü vermir bada. El qədrini canından daha əziz bilənlər, şirin bir xatirə tək qalacaqdı dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər.